Salamu alekum əziz izləyiciləri. Bu gün yeni əsvalda satışı çıxmış çox möhtəşəm bir mənzilə sizi taşıyacağam. Zəhmət olmasa mənzilə keçməzdən öncə kanalımıza abunə olmağı, bizi izləməyi unutmayın. Çox gözəl, ideal bir mənzildir. Təmirdən yenicə çıxıb yaşayış olunmuş mənzilimizdə. Təmirdən sonra yaşayış olunub. Bir dəqiqə edirəm. Bura mənzilimizin giriş hissəsidir, əziz izləyicilərimiz. Gördüyünüz bütün qranit hissələr hamısı istip oldu. Mənzilimiz 12 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Çox elit bir binada yerləşir, gözəl bir binada yerləşdir. Yerdə Yeni Yasamal, Dadaş Quniyazadə küçəsi Vital Klinikanın düz yaxınlığındadır. Mənzilimizdə 2 otaqlı qovşağı var. Bu birinci salon qovşağımızdır. 94 kvadratmetrdir. 2-dən 3-ə düzəlmə, 3 otaqlı mənzilimiz. Burada gördüyünüz bütün döşəmə istipo İstilik sistemi kombidir, bütün radiatorlar qoyulub, bütün aksesualları var, gördünüz kimi. Tam təmirlidir. Təmirdən sonra da yaşıl-uşun. Bir də qeyd edirəm mən siz izləyicilərimiz. Mükəmməl bir mənzildir. Geniş bir salon qovşaqları var. Birinci salon qovşağını tanıtdım, keçək ikincisini də göstərim. Bu da ikinci salon qovşağıdır. İkisi də genişdir. Bir daha qeyd edirəm, əziz izləyicilərimiz. Mənzilimiz Yeni Yasamalda Dadaşqun Yazaca küçəsində yerləşir. Kupçası da əldədir, aksesuarlar tam yaralıdır. 94 kvadrat metr ümumi sahəsidir. İssə mənzilimizi ətraflı olaraq girişini və saray çəkim görürsüz, işıqlar falan aksesuarlar quraşdırılıb. Məzilinimizin istəyirəm ilk öncə sizə mətbəxini, çox geniş olan mətbəxini deyim, daha düzgün olsun, onu göstərmək istəyirəm. Bir də mətbəxinin genişliyinə baxın. Geniş bir mətbəxi var. Mətbəxdən də eyvana çıxışımız var. İdeal bir mənzildir həqiqətən. Mətbəx mebeli yığdırılmayıb. Alan şəxs öz sistemlə zəriqinə uyğun, uyğun olaraq mətbəx pevelini alsın, yerləşdirsin deyə. Eyvanı da sizə göstərim əziz izləcilərimiz. Əzlərimiz. Bura mənzilimizin eyvanıdır. İstilik sisteminin aparat da qoyulub, kombi kombi aparatı. Ana yolun düz yanındadır. 194 nömrəli avtobus evin düz yanından keçir. Maşınla hər yerə, yəni inşaatçılar 20 yan var, mərkəz hissələrə maksimum 1-2 dəqiqəlik məsafəsi var. Evindən düz yanında da bağça, məktəb, bir market, hər yer infrastruktur var. Keyfiyyətli qapılar var. Bir dənə qapılara baxın, gözəl qapılar var. İdeal bir mənziləsizləyicilərimiz. 2dən çölzəlib 94 kvadratmetrdir. İlkin qiyməti də 124.000 manatdır. Bu qiymətdən çox cüzi endirim nəzərdə tutulur. Xahiş edirəm. Böyük endirim gözləyin. Evin yərisi bizə demək olar son qiymət dedi. Sadəcə danışığa cüzi yeri də var. Bura mənzilimizin ilk otağıdır. Buranın pəncərəsi də digər otağa baxır. 2 də 3-ə düzəldilir. Bir də qeyd edirəm. Gizli işıqlar, bütün aksessuallar qoyulub. Geniş bir holu var. Yəni mənzilə buradan daxil oldunuz. Yəni genişdir, həddindən artıq. Bura yəni dəhliz mebeli falan, hər şey rahatlıqla yığdırırsınız. Mükəmməl bir görünüş aldı eləyəcək mənzilimiz. Çox geniş olan mənzilimizin zalına daxil oldum. Yəni mənim fikrimcə indi soruşmadım, ev sahibindən bir 30-40 kvadrat arası buranın zalıdır. 35 olar, 35-40 kvadrat ümumi zalıdır. Bir dənə göstərəm sizə. Çox geniş bir zalı var. Zalınında belə bir gözəl pəncərəsi var, gördünüz kimi. Mükəmməl bir mənzildir izləcilərimiz. 124.000 manat mənzilimizin qiymətidir. Burada deyirəm 3-cü otağıdır. Bu otağının pəncərəsi birbaşa Yeni Yasamal'a baxır, gözəl bir hissə mənzərəyə baxır. Bir də qeyd edirəm, əziz izləyicilərimiz, mənzilimiz Yeni Yasamalda Dadaş Bünyavəddin küçəsində yerləşir. Vital klinikanın yaxınlığındadır. Mənzilimizin yaxınlığında bağça, məktəb, infrastruktur olan bir ərazidir, yəni bir sözlə yerləşir. Mənzilimiz 94 kvadratmetrdə, kubsa sahədədir. Kubsa da 85 kvadratmetr yazılıb. Yəni də onu bilirsiniz, ara kəsmələr və səhra çıxılır, balkon çıxılır. 94 də müqavilədədir. 124.000 manat ilkin qiymətidir, qiymətidir. 2 dəfsə düzəlmədir. 12 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Üst mərtəbədə də yaşayışı var. Mənzilimiz haqqında ciddi fikir olan şəxslər zəhmət olmasa qeyd etdim nömrələrinə əlaqə saxlasınlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.